Günortanız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. Həftənin sonuncu günündən 17 noyabr tarixinə sizləri salamırıq və bazar günüdürsə bu deməkdir ki, Kümrə Həyat hər gün oldu ki, bugün də öz verilişimiz öz qüvvəsindədir və qeyd eləmək istəyirəm ki, yaxın bir saat ərzində bir çox mövzularla bağlı marifli olmağınız üçün ekranlara bir neçə adım daha yaxın əyləşin. Canlı efirə qoşula bilmədiyiniz təqdirdə əlaqə nömrəmiz mütəmadi aşağıda yazılı qeyd olunacaq. Mən də şifahi olaraq Böyük Məhəmməd səsləndirəcəm ki, verilişimizin ilk hissəsində artıq günlərdir anonslardan görünüz. Dəyərli mütəxəssisimizlə hər həftənin bazar günü olduğu kimi bu həftənin də bazar günü dəyişilməz qonağımızla birlikdə olacaq ki, günümüzdə çox aktual xarakter daşıyan yayğın bir problem olan mövzulardan danışacaq. Hansı ki, zərərli vərdişlər günümüzdə çox təsir olsun ki, nə yaş, nə cins, nə status tanımadan insan həyatını sadəcə olaraq məhv eləyir və bütün insan orqanizmi məhvə doğru istiqamətləndirir ki, onlar daha çox kişilərin reproduktiv orqanlarının funksional fəaliyyətini mənfi təsir edərək cinsi refleksləri boğur və hormonların hasilatını azaldır. Normal cins həyata mani olaraq dərdə müxtəlif növ ləkələrə, problemlərə səbəb olur ki, dərilərimizdən danışırıqsa, cinsi problemlərdən danışırıqsa, ölkə üzrə ən tələbatlı androloq, dermatoloq var ki, o da məhz elə Androme Tibb Mərkəzinin təsisçi rəhbəri və baş həkimi dəyərli doktorumuz, dəyərli ailə dostumuz, eyni zamanda dəyərli doktorumuz Mirzəli doktor Cəfər Quliyev studiyamızın özəl qonağıdır. Xoş gəlmisiniz. Çox sağ olun. Günortanız xeyir. Bugünkü verilişə dəvət sizə görürüz, təşəkkürümü bildirirəm. Əslində, axşamınız xeyir, biz artıq axşam saat. Hə də, əslində, bilirsiniz... Saat 3-dən sonra axşam orada, biz də saat 4-də görüşürüksə, axşamdır. Bəli, mövzumuz qəşəng mövzudur. Sadəcə olaraq vaxtımız çatıydı ki, bu mövzunu əhatəli danışaq. Əslində, doktor, zərərli vərdişlər çox təsir olsun ki, günümüzdə bir Azərbaycanlı qadın olaraq deyirəm ki, çox təsir olsun ki, Azərbaycan qadınlarının əlində son dönəmləri daha çox siqaret məhsulları, tütün məhsulları görürük və bu çox biraz narahat edir hər birimizi, sözsüz ki, istənilməyən bir haldır. Çünki sağlamlıq baxımından, milli mənəvi dəyərlərimizdən dolayı istənilməyən bir haldır. Siz illərdir ki, artıq uzun illərdir, 35 ildən çoxdur ki, bu sahədəsiniz və özünüzün kifayət qədər həyat təcrübəniz var. Bugünə qədər heç bir formada tütün məhsulları istifadə eləməmişsiniz. Sağlamlıq, atın sizə deyəndə ki, indi gəlin rəqəm deyəkdə, hə, deyəndə ki, 61 yaşınız olacaq. Heç kim inanmır. Çünki sizin üzləriniz çox gözəldir. Siz sağlamsınız və çox enerjisiniz, maşallah, maşallah. Çünki siz heç vaxt alkoqol qəbul eləməmişsiniz, spirtli içki və tütün məhsulları qəbul eləməmişsiniz. Atın dilləri həkimin dediyini elə, elədiyini eləmə. Sizdə isə elə elədiyiniz də eləməliyik. Bəli, Günar xanım. Ümumiyyətlə, baxın bu şeylərin adına pis vərdişlər. Zərərli, pis. Zərərli, pis vərdişlər. Amma bizim millətin belə bir xüsusiyyəti var. Pis vərdişə tez yoluxur, amma tərgidməyi bacarmır. Təəssüf. Çox təəssüflər. Həqiqətən də elədir. Bax, məsələn, söyüşü öyrənmək hasandır, amma söyüşü tərgidə bilmir. Tütün məhsullarını çəkmək hasandı nədir? Bir-iki dəfə, üç dəfə öyrəşdi, amma tərgidə bilmir. İçki də elə, bir başqa da elə. Amma əgər insan oturub fikirləşsə ki, mən bu tütünü istifadə edirəm və bundan orqanizmdə hansı fəsadlar əmələ gəlir, mən sizə inandırım ki, başa çıxan adam bu şeylərdən qəbul eləməz. Birinci, qan damar sistemini, xəstəliklərini yaradan əsas səbəbkarlardan biri, tütün məhsuludur. İkincisi, mədədə şiş xəstəliklərinin əmələ gətirən əsas səbəbkarlardan biri tütün məhsullarıdır. Digərlərini də deyək də, cinsi zəifliyi yaradan səbəblərdən biri tütün məhsullarıdır. Sonsuzluq yarada bilən səbəblərdən biri tütün məhsullarıdır. Elə bir yer yoxdur ki, ora təsir eləməsin. Çünki bilirsiniz nə üçün? Bir şeyin adı zərərli vərdişdir. Yəni, ziyan verən bir şeydir. Hətta o şeyin üstündə də yazılır ki, Səhiyyə Nazirliyi bunu xəbərdarlıq edir ki, orqanizmimiz üçün ziyandır. Yenə onu çəkir, yenə onu qəbul edir. Yəni, bilirsiniz, bir pis misal var, amma çəkə bilmirəm də heyib. Deyir, bir heyvan var, deyirlər ona filan heyvan. Deyir, valla, mən elə deyəm, mən bir dəfə palçıqdan keçirəm, ikinci dəfə oradan keçmirəm. Amma bu insan elə 100 dəfə palçığa batır. Ay, sağ olun. Yenə də öz dəstifəsində. Burada da, bilirsiniz, bu pis vərdişi eləyən insan, yəni bu başa düşürək bu ziyanda, amma yenə eləyir. Maraqlı bir şeydir. Yəni, indi ola bilər psixologiyada, ola bilər pis vərdişlərə aid, verilişlər çox az olur proqramlarda. Yəni, mən açıq deyim sizə, bir arada dəb yaranmışdı. Hətta televiziyada həmin o pis vərdiş dediyimiz şeylərin reklamını eləyirdi.
İndi son vaxtlar görmürəm, yalan deyərəm. Bəli, bəli, Milli Televiziya Radio Şurası qadağan edir. Təsəvvür edin ki, bunu 12 yaşında uşaq da baxır, 8 yaşında uşaq da baxır, 50 yaşında kişi də baxır. Bəli. Bu nə bilsin ki, o ziyanlıdır ya yaxşıdır. Uşaqdır, baxır, sabahları dükanda görəndə marağı cəlb edir, rəngi mi deyim. Bir arada dedilər ki, 18 yaşından aşağı vətəndaşlara tütün məhsulları satılmır. Bir dənə adi uşağı göndərin, hər hansı bir dükandan aldı. Satılır. Yəni, bilirsiniz, nəzarəti biraz daha da güçləndirmək. Yəni, amma gücləndirmək doktor, lazımdır. İstər yaşına görə, probleminə, gəlib müraciət elədiyi xəstəliyinə görə çoxmu təcrübənizdə olur ki, məsələn, deyirsiniz ki, müalicəmin yanı sıra sənə alkoqol qəbul eləməyə qadağan eləyirəm və yaxud da siqaret məhsullarını, tütün məhsullarını istifadə eləməyə qadağan eləyirəm. Günlər xanım, sonsuzluğu müalicə edən zaman xəstədən soruşuram. Siqaret çəkirsən, deyir bəli. Deyirəm, tərk edəcəksən. Deyir, bacarmıram. Ruçkanı qoyuram yerə. Deyirəm, onda mən məsələn bacarmıram. A, deyir, onun doktor buna nə dəxli var? Mənim, deyir, babamın 72 yaşı var idi, siqaret çəkirdi. Elə axıra qədər də çəkdi. Deyirəm, neçə yaşında ölüb? Deyir, 72. Deyirəm, siqaret çəkməsəydi, bəlkə 80 yaşında ölüb. Ay, sağ ol. Doğru. Siz necədir? Bəzi insanlar, indi cavandır, 25-30 yaşı var. Fikirləşir ki, babam 72 yaşında rəhmətə gedib, siqaret də çəkirdi. Bu dərk eləmir ki, çəkməsəydi, bəlkə 80-85 yaşında öləcəkdi. Bax, söhbət budur. Düz. Və sonsuzluğun müalicəsində, cinsi zəifliyin müalicəsində birinci növbədə tütün məhsulları mən qadağan eləyirəm. Nəyə görə? Adi, bab, mən sizə bir dənə misal çəkeyim. Toxum analizi, məsələn, 20% çıxmış xəstəyə, deyirəm ona bir ay siqaret çəkmə, gəl tezdən analiz ver. Bir dərmansız, zatsız. İnanmazsınız, gəlir 5% artıq çıxır faizi. Təsəvvizə götürürsünüz. Yəni, adi tütün məhsulunu bir ay tərk etməklə toxumun faizi 3-5% artır. Bu nə deməkdir? Demək, bunun ziyanı var. Birincisi, xayalara gedən damarlar, tük kimi nazik damarlardır. Siqaret çəkən insanlarda özünüz başa görmüşsünüz, o kanalizasiyanın içindəki necə kirəclər olur, eyni ilə damarların içində həmin o kirəcləşmə gedir siqaretdən. Bəli, həmin o siqaret xayalara gedən damarları da eləncəyinə tutur. Kirəcləşir. Bəli, kirəcləşdirir, bu ilə də necə deyərlər, spermatogenezə mənfi təsir edir. Amma vətəndaş onu tərk edəndə, bir aya çox yox, bircə ay tərk edəndə, gəlir növbət dəfə analiz verəndə görürsən ki, 3-5% artıq faizi artıq çıxdı. Doktor, bəzi hallarda, baxın, keçən dəfə səhvənsə bizim canlı efirə gələn sualların birində bu cür istiqamət verilmişdi. Bəzən insanlar bilmirlər ki, androloqa hansı məqamlarda müraciət eləməlidirlər? Nə mənada? Bəziləri fikirləşir ki, mən yəqin urologa getməliyəm. Bəzi düşünür ki, yəqin mən terapevtə getməliyəm. Prostat vəzin var, xəstəliyim varsa, yəqin mən terapiya can həkiminə getməliyəm. Biz gəlin bunu daha açıqlama formasında, izahlı şəkildə verək izləyicilərə ki, hansı patoloji hallarımız, hansı simptomlar, hansı göstəricilər bizdə olduğu təqdirdə biz androloq qapısı döyməliyik, yəni bəylər androloq qapısı döyməlidir. Günlər xanım, androloq özü hər şey deməkdir. Yəni, deməkdir nə mənada, mən öz fikrimi deyirəm. Androloq bilməlidir dermatovenerologiyanı, bilməlidir urologiyanı, bilməlidir endokrinologiyanı, bilməlidir nevrologiyanı, bilməlidir terapiyanı və bilməlidir ürək-qan damar sistemi, yəni kardiologiyanı. Nəyə görə? Ona görə ki, əgər insan yaxınlaşıb müraciət edibsə ki, məndə cinsi zəifliyi var, baxaq görək, cinsi zəifliyi nələr yaradır? Ürək-qan damar sistemi xəstəlikləri 1, endokrinoloji problemləri 2, terapevtik xəstəlikləri 3, nevroloji xəstəliklər 4, dermatovenoloji xəstəliklər 5 və uroloji xəstəliklər 6. Mən elə belə qısa deyirəm. İndi gəlin baxaq, bəzilər fikirləşir ki, əşicinsiz zəifliyin ürəyinə dəxli var. Ürək nədir? Motor. Bəli. Qanı nə hansı orqan qovur? Ürək qovur. Düzdürmü? Əgər ürək normal işləmirsə, demək, bədəndə olan qan-damar dövranı normal işləmir. Əgər qan-damar dövranı normal işləmirsə, demək, bunun kiçik çanağına gedən qan dövranı da problem var. Kiçik çanaq orqanlarında olan qan dövranında problem varsa, bunda cinsi zəifliyə əmələ gələcəkdir. Bu birin birədir. Bu bir. İkincisi, deyirik endokrinoloji problemləri bilməlidir. Niyə? Cinsi zəifliyi yaradan səbəblər nədir? Kardioloji, yəni qan-damar sistemi xəstəliklərindən əmələ gələn problemi, ikinci problem endokrinoloji problemdir. Çünki qan dövranı normal
dövran etmədikdə xəyallara gedən qan dövranında pozuntu əmələ gəlir. Pozuntu ilə bərabər testosteronun səviyyəsi düşür aşağı. Bilirik ki, insan orqanizmində testosteron səviyyəsini əsas 75-80% xəyallar istehsal edir. Əgər xəyallara gedən qan dövranında artıq problem yaranıbsa, məlum şeydir ki, bu testosteron səviyyəsi düşəcək aşağı. Testosteron səviyyəsi aşağı düşməklə bərabər, demək, estrogenlər qalxacaq. Bu iki nisbət pozulduqda, bu tərəfdən də prolaktin pozuntusu əmələ gələcək. Prolaktin pozuntusundan artıq bunda olur erkən boşalma, cinsi zəiflik, cinsi istəksizlik, nə deyirlər, fobiya və s. Yəni, bu cür problemlər yaranır ki, bu artıq oldu endokrinologiya. Üçüncü səbəb. Biz deyirik, məsələn, nəyi deyək? Uroloji problem. Uroloji problem. Xəstə deyir ki, testosteronə gedirəm, narahatçılığım var, prostatda problemlərim var, sidiyə gedəndən sonra yandırmam var, göynəməm var və s. və s. və s. Artıq bir gəldik, çıxdıq uroloji və dermatovenyoloji xəstəliklərə. Demək, haradasa orada hər hansı bir mikrob yoxlanılır, hər hansı bir ultrasəs müayinəsindən keçirilir, ultrasəs müayinəsinə uyğun onun bəzi analizləri var, onlar verilir və s. Yəni, biz artıq 3 sahəni saydıq. Gəldik, çıxdıq terapiyanın üstünə. Bəzən deyirlər ki, əşi, terapiyanın androlojiyaya nə dəxli var? Çox gözəl. Gəl, bunu da izah edeyim, qoyun tamaşaçılarımız bilsinlər. Buna da, bu da aydın olsun. Əgər insanda qaraciyər öd mədaltı vəzi və bağırsaqlarda normal işləmə yoxdursa, yəni bu insanda artıq köp əmələ gəlibsə, məlum şeydir ki, köpü olan insan ürək daralması var. Olacaq. Sidiyə tez söz gedmə var. Narahatçılıq var, ürək döyüntüsü var. Bu cür insanda cinsi həvəs ola bilər. Bir yazıq çağın əlləşir. Bu hələ ki, aysa olur. Bu köpü ilə əlləşir. Əgər köp olan xəstə, birinci onun köp problemi aradan qaldırılmırsa, o heç bir nə cinsi zəifliyi düzələ bilər, nə cinsi həvəsizliyi düzələ bilər, nə başqa xəstəliklər. Görürsünüz, bunlar hamısı bir-birinə əlaqəli imiş. Və gəlib çıxırıq dermatovenyoloji xəstəliklər. Bəli, xəstə gəlib yanva, məsələn, cinsiyyət orqanı ətrafında ziyil, el arasında ziyil deyirlər. Biz elmi dilində kondilomalar var. Bunu kim bilmir? Bunu androloq və belə əgər dermatovenyoloq, androloq olmasa, onu başa çıxmayacaq nədir? O elə ona kondiloma kimi baxacaq və xəstəyə nə deyəcək? Deyəcək, gəl kəsim. Ən böyük səhvi orada buraxırlar. Onu ki, kəsdi, həmin o xəstəlik başlayır yayılmağa. Əslində, o cür xəstə getməlidir həkimə, müraciət etməlidir. Onun həmin o kondilomaların, papilomaların üzərindən HPV analizi genotipi götürülməlidir. Genotipin cavabı çıxdıqdan sonra həkim bilir ki, bu xəstə ilə nə etməlidir. Birinci, genotipindən asılı olaraq əlbəttə, birinci xəstəyə yazılır müalicə, müalicə olunduğundan sonra həmin o kondilomalar və yaxud papilomalar təmizlənir. Və salam, bu ilə də xəstənin canı qutarır ömürlük. Amma HPV analizi götürülmədən, həmin o kişilərdən danışıram, əlbəttə, götürülmədən hər hansı bir xəstəyə müdaxilə olunarsa, sabahlar ondan artıq çıxacaq, ondan artıq yayılacaq. Bəs HPV-nin müalicəsindən danışmağımızı istəsən, burada biz cütlü olaraq, yəni xanımı da, bəyi də birlikdə mi qəbul edirsiniz, yoxsa tək bəy tərəfi mi müalicə edirsiniz? Günar xanım, əgər HPV-nin cavabından asılı olaraq, biz deyirik ki, qadına müalicə var, ehtiyac var ya yox. Yəni cinsi yola keçməsindən... Bəli, cinsi yoldan keçən formasıdır ya qeyri-cinsi yoldan keçən formasıdır. Aydındır. Mən dəyərli izləyəcəmizə ilə verişimizin bu əsasında qeyd eləmək istəyirəm ki, ünvanla bağlı hər zaman maraqlanan izləyəcəyimiz var. Düzünə qalsa, Andromeda Tibb Mərkəzində kifayət qədər çox izləyiciləri, insanlar tanıyır. Tanımayanlar üçün mən məlumat vermək istəyirəm ki, Andromeda Tibb Mərkəzi Mərdəkanda, Beynəlxalq Bankın düz yaxınlığında yerləşir. Bütün zənglərə doktorumuz şəxsən cavab verir. Dəyərli izləyəcəyimiz həftənin bazar günü istisna olmaqla, həftənin bütün günləri şənbə günü daxil olmaqla səhər saatlarından ta sonuncu pasientə qədər qəbullarımız olur. Qəbulları şəxsən Mirzəli doktor Cəfər Qulyev həyata keçirir və həkim qəbulu ilkin konsultasiya tam təminatsız deyən yəni həkimə sual vermək üçün digər özəl klinikalarda olduğu kimi əlavə ödəniş ödəmirsiz dəyərli izləyicilərimiz. Bunu da soruşacağım doktorumuzdan, bu da çox soruşulan suallardan da, amma ona qədər qeyd eləmək istəyirəm ki, yeganə bir əlaqə nömrəmiz var, o da 050 747 57 57 nömrəsindən əlaqə saxlayıb müraciət
Efirdən dərhal sonra ünvanlaya bilərsiniz. Doktor, əminəm, sizə də çox müraciətlər gəlirək ki, nəcə bu qədər peşəkar bir həkim qəbul ödənişi almır? Bu illərdir ki, bu cür ənəvi olaraq... Ümumiyyətlə, mən onu özümə ayıb saymışam ömrüm boyu. 20 ildir, artıq 21-ci ildir də bu klinikalar işləyir, özünüz bilirsiniz. Bizdə heç vaxt qəbul pulu olmayıb. Yəni, həqiqətən də olmuyor belə. Əvvəldən də necə illən bir növrəsini bu cür qoymuşuq. Da o şey demiş ki, Molla Nəsrəddin demiş ki, kişinin sözü bir olur. Ay, sağ olun. İllər əvvəl də var idisə, belə bir qayda qalın, həmişə də beləcə gedəcək sözsüz ki... Bəli, xəstə gəlir, müayinədən keçirsə, onu da əgər efirdən gələn xəstələrdirsə, biz onlara indirim eləyirik. Əgər hər hansı bir müayinəni keçirsə, onun pulunu ödəyir. Əlbəttə, bütün klinikalarda olduğu kimi. Amma, məsələn, həkim qəbulu pulu yoxdur bizdə. Doktor, günümüzdə biz, məsələn, baxın, danışırıq onkologlarımızla, Milli Onkoloji Mərkəzinin həkimləri, kifayət qədər çox sayılı həkimlər gəlirlər, verilişimizdə marifləndirmə işləri görürlər və yaxud da istər endokrinologlar, istər pediatrlar, oftalmoloqlar, lor həkimlər, yəni fərqli-fərqli görün nə qədər orqanlarımız, nə qədər sahə həkimlərimiz var. Bütün həkimlər deyirlər ki, çox təəssüf ki, 15-20 il öncəsində müqayisədə həmin xəstəlik artıb. Bəs androloji, ginekoloji xəstəliklərdən danışırıq səgər. Sizin təcrübəniz bizə çox maraqlıdır. İllər öncəsində müqayisədə androloji xəstəliklər artma müşahidə edirsinizmi? Və bunun səbəbini nədə görürsünüz, əgər elədirsə? Gülnar xanım, mən sizə bir dənə söz deyim. Əgər 20-25 il bundan qabaq götürürüksə, birincisi 20-25 il bundan qabaq bu müayinələr yox idi. Check-up müayinə yox idi, müayinə yox idi. İkincisi, hələ xəstə bilmirdi androloq nə olan şeydir. Androloq bu 90-cı illərdən sonra hallanan bir sözdür. O vaxta qədər andrologiya ilə ömrü boyu məşğul olub, dermatovenerolog var. Yəni, bunu kimdən istəyirsiniz, soruşun deyəcək. Hətta urologa bir xəstə gedib müraciət eləyəndə ki, o vaxtlar. Məndə axıntı var və yaxud nə, göndərirdi dəriz ödəvi dispanserə. Ona görə ki, androloqiya ilə həmişə məşğul olub, hindiki androloqiya ilə də yəni. Məşğul olub həmişə dermatovenerologlar. Mən ona görə də həmişə alın açığı ilə deyirəm ki, mən dermatovenerolog androloqam. Yəni, mənim sahəm budur. Yəni, mən uroloq deyiləm, mən terapevt deyiləm, mən fizioterapevt deyiləm, laborant deyiləm ki, mən bugün adıma qoyum androloq. Helə androloqiya yoxdur. Elə əsil androloqiya bizim sahəmizdir ki, dermatovenerolog, androloq. Ona görə də, çünki bilirsiniz necədir? Məsələm üçün androloqa müraciət edib xəstə, deyir, məndə axıntı var. Çox gözəl. Uroloq nə biləcək o axıntı nədir? Bu, venerologiyadır. Bu, cinsi yollan keçən xəstəliklərdən əmələ gələ bilər. Adi iltihabı prosesdən yarana bilər. Bir çox başqa səbəblərdən yarana bilər. Məsələm üçün xəstədə deyir ki, cistitəm. Çox gözəl. Niyə? Səbəb nədir? Soruşursan, anomal həyat tərzi sürmüsən, deyir, neçə gün bundan qabaq? Ola bilər 3 gün, ola bilər 8 gün, ola bilər 15 gün, ola bilər 28 gün. Yəni, hər bir xəstəliyin özünə məxsus günləri var. Hətta biz test verəndə orada çıxır, filan xəstəliyi neçə günə? 3 günə. Filan xəstəliyi neçə günə? 7 günə. Filan xəstəliyi neçə günə? 15 günə. Yəni, bu testlər, ümumiyyətlə, sertifikasiya verəndə bu testlər günləri iləndir. Orada bir dənə səhv bıraqsın, kəsilirsən. Yəni, bu, yenə deyəmə, bu dəmdəm alvası da öyrə, elə yerindən duran düşün, mən androloqam, mən belə, mən belə. İki dənə sual verirəm, artıq yaxdanından çıxır ki, androloqiya nə olan şeydir. Nəyə görə deyirəm? Adi, məsələm üçün, bir arada belə bir dəv var idi. Uroloq, androloqların yanına gedirdi, xəstədə çıxardırdı, xlamidi. Çox gözəl, əla. Malcası nədir? Bilirsən bu nədir? Abalam nədir? 25 manatlıq dərmanı var da uzaqbaşı. Bunu nə əşşirdirsən? Mikrob dudan düşüb də. Yəni? Mikrobu yəni bayraq eləyib, xəstəyə psixoloji təsir, əks təsir eləmək lazım deyil. Düzgün yanaşma. Əksinə, düşüb. Başa salırsan ki, qarşı tərəfində malcı almalıdır, sən də almalısan. Gələ, bunun dərmanı, bu resept, xanımınki də bu. Gedin, eləyin, gəlin, yoxlanın və salam. Və salam, tamam şey demiş ki. Amma belə eləmirlər axı. Çıxar, götürür bir dənə belə bir görükən klokun içinə. Tökür, açıl, çıxardırlar, dərmanı tökürlər içinə. Bu xüsusidir, haradan gəlib İsraildən? Nədir bu Türkiyədən? Abalam. Dərman nədir ki, bu İsraildən gəlib, xlamidin dərmanı nə olan şeydir ki, siz bunu belə böyüdürsünüz, xəstənin daha da ürəyinə xal salırsınız. Birincisi, klokda dərmanı verməyin özü cinayətdir ki, xəstə də atdı, verdi allergiya oldu, klinik öldü. Kim məsləhət daşıyır? Neyini yiyəcəksən? Həkim əlbəttə. Yəni, ona görə belə şeylər olmasın. Amma o həkimlər o məsləhət dərk eləmirlər. Onu bilə bilmir axı. Bilirsiniz necədir? Deyir, İbn Sina'ya dedilər ki,
nə bilirsən? Dedi, valla oxuduqca gördüm, heç nə bilmirəm. O, bilirsiniz, indi 35 illik mənim praktikam var. Birigidin ömrü. Görün, 35 ildə mən nələr görmüşəm, nələrlə qarşılaşmışam, nə qədər xəstə görmüşəm. Təxminən aya 1500-2000 xəstə görən adamam da. Təxminən deyirəm. Bəli, maşallah. Əmən elə 3000-i deyirəm. Ay, sağ olun. Valla, olanı deyirəm də. Doğru. Təsəvvizə gördün, aya 1500-2000 xəstə görmüş insan, 35 ilə burun görün, hara gedir çıxır. Görün, nə qədər görün, təcrübədə. Görün, mən nə qədər xəstələrlə təmasda olmuşam, nə qədər xəstələrlə malcı eləmişəm. Bəs həmin o illər öncəsini düşünsək, indi gələnlərin sayı daha da çox artıb məlum məsələ. Amma müraciətlərin statistikanı öz-özünüzdə düşünsəniz, niyə sizcə günümüzdə bu qədər xəstəliklə yayılır? Ona görə ki, nə qədər ki, bizim apteklərimiz artacaq, nə qədər ki, aptekçilər xəstə müalicə eləyəcəklər, mən su açıq deyirəm, o bu qədər də xəstəlik yaranacaq. Təsəvvizə götürün ki, Sovetin vaxtında hər hansı bir həkim zöhrəvi xəstəliyi müalicə etsəkdi, ona 3 ildən 5 ilə qədər həbs düşürdü. Təsəvvizə götürürsünüz, bu nə deməkdir? Sizə bir söz deyim. Amma indi yerindən duran təcrübəmi deyim. Mən deməli, ağrıkəsici ilə bağlı həkim qəbuluna getmişdim. Ağrıkəsici təyin eləmişdi, təbii ki, açıqlamayacağım. Deməli, orada yazılıb, məsələn, A dərmanı. Getmişəm, resepti vermişəm, deyirəm ki, bəs bu dərmanı verirəm. Deyir, bundan yoxdur, tərkibi eynidir. B, olsun da deyir, eyni şeydir. Bax, budur. Və xəstələrin evini yıxan həmin bu aptekçilərdir. Mənə xəstədəyim var, heç yadımdan çıxmaz bir hadisə olub, onu da danışım. Yəqin ki, vaxtımız yekunlaşır. Sumqayıtdan bir xəstəm gəlib, demək, gecə sidiyə tez-tez gedir. Mən buna malcə yazmışam. Mənə zəyin var ki, ay həkim, sən nə malcə yazmışsansa bilmirəm, qabaq 3 dəfə çıxırdım, indi 5 dəfə. Deyirəm, nədən? Deyir, yazdığın dərmanları almışam. Dedim, bir dənə şəkilini at mənə. Şəkilini atıb, baxıb, görəm ki, mən bunun üçün prostatın adenoması üçün dərman yazmışam. Götürüb buna 72 yaşında kişiyə. Sidik qovucu olsa yaxşıdır. Toxum artırıcı dərman verib. Aptekçi verib. Deyib, nə fərqi var? O da pığla başlayır, bu da pığla başlayır. Necə düşünsünüz? Vay, vay, vay. Belə hallar var, Günnar xanım, ona görə. Mən aptekçilərə üzlük tutub deyirəm ki, heç farmasevtin də ixtiyarı yoxdur xəstə müalicə eləməyə, dərman dəyişməyə, zəhmət çəksinlər, həkim nə yazıbsa onu da versinlər. Ki məsuliyyəti elə tibb bacıları da, gəlin ondan da danışaq da. Tibb bacıları, o mənim yaralı yerimdir, yəni düz başa düşün məni. Xəstəyə antibiotik yazırsan, görürsən tibb bacısı yazıb ki, zəng vurub. Həkim, bəli, siz bu xəstəyə antibiotik yazmısınız, niyə buna göbələk üçün dərman yazmamısınız? Deyirəm, xanım, nəyə görə yazmalıyam? Bəs antibiotik yazmışsaq? Deyirəm, yazmışam da, nə olsun? Bən niyə, başa düşmürək, mən ona nə deyirəm? Deyir, bən niyə göbələyə qarşı dərman yazmamışam? Axıda dözmürəm, deyirəm, ay xanım, sənə qalıb. Nə yazmışam, ona elə də. Siz deyərsiniz. Bəzi tibb bacılar var ki, adı kursat keçir, amma özünü xəstənin yanında belə akademik göstərmək istəyir. Yəni, sənin həkimin səhv bıraxıb, o mən səhv tapmışam. Bu başa düşmür ki, bu həkim... Onun qarşısındakı həkim elə-belə həkim deyil. Doğru, doğru. Doktor, həqiqətən həmişə sizin efir çox maraqlı keçir, çox sürətli keçir və çox axarlı keçir. İstər sizin olduğunuz, istər olmadığınız hər zaman, hər yerdə bizim bu sahədə danışa biləcəyiniz və bütün sahələrdə məsləhətləşəcəyimiz yeganə insan var, o da sizsiz. Hər zaman olduğunuz, olmadığınız xoş sabahda belə hər zaman adınızı hallandırıram. Sevərək hallandırıram, çünki mən sizi çox istəyirəm, həqiqətən. Sizin peşəkarlığınıza görə sizi çox sevirəm, sizin xəstələrə yanaşmanıza görə sizi çox sevirəm, sizin insani dəyərlərinizə, mənəvi dəyərlərinizə görə sizi çox sevirəm və yaxşı ki də varsınız. Bu da mənə sizə bir etiraf almış olsun. Çox təşəkkür edirəm, dəvətinizi qəbul edib gəldiyiniz üçün. Dəyərli izləyicilərimiz, siz isə ünvanlanacağınız adres, sözsüz ki, Andromed Tibb Mərkəzidir bütün mövzularda. Rahatlıqla, düşünmədən, heç sual şərəsi yaranmadan müraciət edəcəyiniz. Əlaqə nömrəsi 050-747-5757. Doktorumuzun şəxsən özünə əlaqə saxlayın. Birbaşa bütün suallarınızı şəxsən özünə verin. İllərdir bu sahədə kifayət qədər çox peşəkarcasına həyata keçirilmiş olsa belə fəaliyyətini, yenə də köməkçi, onun köməkçiləri deyilən bir məfhum yoxdur. Bütün xəstələrlə, bütün pasiyentlərlə şəxsən özü maraqlanır və bütün suallara şəxsən özü cavab verir. O da məhz elə bizim dəyərli doktorumuz Mirzəli Cəfər Quliyevdir. Fasiləmizdən dərhal sonra elə gələcəyimiz olan körpələrimizdən danışacağıq. Dəyərli valideynlər, ələxsus dəyərli analar, atalar, ekranlar daha yaxın eləşin. Daha maraqlı mövzularımızla qaldığımız yerdən davam edəcəyik.
kütləmizdən dərhal sonra qaldığımız yerdən davam edir, dəyərli izləyəcəyiniz. Artıq günlərdir anonslardan gördünüz və təqdimat çarxında izləmiş olduğunuz qədərilə qonağımızın kimliyi ilə bağlı müəyyən qədər məlumatınız var ki, proqramımızın birinci yarım hissəsində yekunda da qeyd elədiyimiz kimi verilişimizin ikinci yarım hissəsi məhz elə gələcəyimiz olan körpülərimizə həsr olunacaq ki, uşaqlarımızın sağlam inkişafı onların gələcək həyatına müəyyən eləyən vacib mərhələdən ibarətdir, təməl sütunundan ibarətdir ki, bu inkişafda nitq və psixoloji reabilitasiya mərkəzlərinin rolu xüsusilə böyük əhəmiyyət kəsb edir və nitq psixoloji problemlər uşaqlarımızın əqli, emosional inkişafını əngəlləyə bilər və qeyd eləmək istəyirəm ki, sosial bacarıqlarının özünü ifadə etmə qabiliyyətlərinə məhdudlaşma səbəb ola bilər ki, dəyərli izləyəcəyimiz bu xüsusda mərkəzlər haqqında sizlərə məlumat verəcəyik önümüzdəki dəqiqələrdə və uşaqlarımızın nitq problemlərinin aradan qaldırılmaqla yanaşı, emosional və psixoloji çətinliklərin öhdəsindən gəlməklərinə kömək edərək, onların sosiallaşmasına şərait yaradır bu tip özəl mərkəzlər. Eyni zamanda valideynlər və müəllimlərlə sıx əməkdaşlıq edərək uşaqların inkişafına dəstək vermək də bizlərin vacib əlamətdar vəzifə öhdəliklərimizdən. Burada əsas məqam düzgün və peşəkar yanaşmada çox bir tərəfdən sevindirici bir haldır, bir tərəfdən təəssüf olunacaq bir haldır ki, günümüzdə bu tip problemlər, psixoloji, loqopedik problemlər həddən ziyadə artıb. Amma sevindirici hal bundan ibarətdir ki, günümüzdə istər Bakı, paytaxtda, istər regionlarda analoji mərkəzlər çoxdur və analoji mərkəzdən işini peşəkarcasına həyata keçirən bir mərkəz var ki, o da məhz elə addım, bağça tipli nitq və psixoloji reabilitasiya mərkəzdir ki, bu mərkəzin təsisçi rəhbəri, həkim oftalmoloq dəyərli dostumuz Afaq Xamabasova studiyamızın özəl qonağıdır. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Sizi studiyamızda görmək çox xoşdur. Təşəkkür edirəm. Biz danışdığımız kimi günümüzdə təəssüf hissi ilə qeyd elədik ki, bu tip problemlər artıb uşaqlarımızda. Bəli, bəli. Amma sevindirici haldır ki, analoji mərkəzlər kifayət qədər çoxdur. Sizin mərkəzi açmaq qərarınızdan ilk olaraq soruşmaq istəyirəm. Çünki özünüz çox uzun illərdir ki, peşəkarcasına həkim oftalmoloq olaraq göz xəstəlikləri üzrə peşəkarcasına fəaliyyət göstərən həkimisiniz ki, övladınızla bağlı istəyəcəm real təcrübənizi bizimlə bölüşəsiniz və xüsusi uşaqların valideynlərinə bir örnək olasınız. Buyurun. Mən göz həkimi kimi 15 ildir fəaliyyət göstərirəm, lakin övladımın bu problemi ilə bağlı demək olar ki, 5 il oftalmoloji deyil də övladımın problemlərinlə bağlı çalışmışam, belə deyək. Və reabilitasiya biz 2018-ci ildə fəaliyyət göstəririk. Həmin dövrdə bu loqopediya, psixologiya və mərkəz çox qısıtlı sayda, məhdud sayda olduğundan və mənim də bir həkim olaraq övladım üzərində təcrübəm çox olduğu üçün, məsələn, mən çox sıx-sıx Türkiyəyə professorların qəbullarında olurdum övladımın probleminlə bağlı və onlar mənə materiallar... Nə idi o diagnozu? Diagnoz uşaq serebral iflici diagnozundan doğuldu. Ancaq yüngül, yəni elə ağır deyil də, yəni yüngül forma, amma yenə də yaşlılarından geri qalırdı. Anası qoymurdu. Mən bir tip yəni işçisi olduğum üçün, həkim olduğu üçün həmişə müqayisə aparırdım. Niyə bunun inkişafı ləng gedir? Məsələn, 3 ayında normalda biz bilirik ki, uşaq başını qaldırmalıdır. Bu bir 2 ay, 3 ay sonra qaldırırdı və bu şübhələr məni həmişə düşündürürdü də və mən 8 ayında yeriməyə gecikdiyinə görə həkimə müraciət elədim və bu diaqnozu qoyanda təbii ki, yəni özünüz fikirləşində, yəni bu mənə çox böyük bir şey, ağır gəldi və ilk olaraq təbii ki, qəbullanmadım, yəni heç cürə, yəni onun... Öz ilk övladınız. Bəli, bəli, ilk övladım. Bu diaqnozu heç cürə qəbul eləmək istəmədim və bəlkə də qəbul eləmədiyim üçün də həmişə mübarizə aparırsan. Bəli, bəli, həmişə və günü bugünə qədər də mübarizə aparıram. Çox şükür bugünkü günə ki, inkişafı yəni düzdür, yaşlılarından 12 yaşı var, öz yaşlılığından geri qalsa da həmin yəni 12 yaşa gəlir. Reabilitasiyanın sayəsində gəlirik, önə doğru gəlirik. Bu, belə deyək də, gücünüz, bu mübarizəniz o qədər mükəmməl, o qədər çox oldu ki, siz illər sonra addım psixoloji reabilitasiya mərkəzi açmaq qərarına gəldiniz. Əslində, bu ideya mənim anama məxsus idi, bəli, nənəsi deyək də, uşağın nənəsi. Biz ilk oğlan nəvəsi oldu.
Və həmin dövrdə mərkəz çox məhdud idi, yenə təkrarlayım. Biz normal mərkəzlərə üz tutanda götürmürdülər, yəni məsuliyyəti öz üzərindən götürürdü. Yeriyə bilmirdi, danışa bilmirdi. Bunlar yəni əziyyət çəkmirdilər, istəmirdilər yəqin ki, bilmirəm. Çəkmək istəmirdilər. Bəli, o dövrdə də çox məlumat az idi, yəni indiki dövr kimi bir deyildi. Və nənəsi bu qərara gəldi, amma təəssüf ki, həmin il yəni dünyasını dəyişdi və mən həmin ideyanın arxasınca getməli oldum. Həm anamın arzusunu yerinə yetirdim, həm də təbii ki, övladımın reabilitasiyasına məşğul oldum. Bəs niyə adını addım qoydunuz? Addım... Məsələn, bəzi hallarda başqa bir olsaydı öz adından bağlı, övladın adından bağlı bilirsiniz, qoyardı. Bilirsiniz, mənim övladım yeridi, bu mənim üçün bir addım idi, o addıma sevindim. O qədər sevindim ilk addımına, yəni normalda hər bir uşaq ayaq açır, yeriyir, normal vaxtında. Bu fiziyoloji vaxtında. Bir şeymiş kimi düşünürdü. Yəni də, mən amma bu 5 yaşında yeridi, mən o addıma o qədər sevindim. Danışdı həmin addıma, yəni hər addımına sevindim və bundan nəticəyə gəldim ki, hər addım hər ananı hər zaman sevindirsin. Və bizim status cümləmiz var ki, hər addım bizim bir uğurumuzdur. Ay, nə gözəl. Çox təsirli, həm də çox sevindirici bir sloqandır, bir cümlədir sözün əsl mənasında. Və bizim addım psixoloji nitq inkişaf mərkəzinə, həm də baxça tipli mərkəzimizə, həm fiziyoloji, həm patoloji, yəni xüsus uşaqlarda, normal uşaqlarda gəlir, düzdürmü? Əlbəttə ki, mərkəzin fəaliyyətlə bağlı istəyəcəm məlumat verəsiniz bizlərə. Ümumiyyətlə, mərkəz olaraq, yəni mərkəz kimi fəaliyyət göstəririk fərdi xidmətlərimizlə, loqoped, psixoloq, psixopedagog, ergoterapiya, duyu bütünləmə də, yəni deyirik, müalicəvi bədən tərbiyəsi, masaj, bütün bu xidmətləri özündə cəmləşdirir. Sadəcə baxca niyə bəzi işləyən valideynləri nəzərə alırıq ki, terapiyadan sonra övladlarını götürə bilmədiklərinə görə yarı gün və tam gün qrupları şəklində yəni övladlarını bağçaya verirlər. Həmin vaxt çərçivəsində uşaqlar yeyir, yatır, yəni gündəlik bioloji tələbatlarını ödəyir və öz vaxtlarında işdən çıxış dönüşündə yenidən uşaqlarını götürə bilirlər. Əslində, müasir mərkəzlərin ən sonuncu hansı metodlar, hansı metodikalar, hansı avadanlıqlar, aparatlar varsa, hər biri bizim addım psixoloji nitq inkişaf mərkəzimizdə var. Bəli, çünki övladıma nə lazımdısa, mən onu təşkil eləmişim. Harada nə ən yaxşısını onu gətirmişsiniz. Bəli, hansı mütəxəssis nə deyibsə, onu təşkil eləmişəm ki, təki inkişaf olsun. Onun üçün yaxşı olsun. Bəs mərkəzimizdə daha çox hansı yaş qruplarındakı uşaqlar, insanlar müraciət edirlər və eləyə bilərlər? Ümumiyyətlə, yaş qrupları haqqında istəyəcəm soruşum. Yaş kateqoriyası ayırmamışıq əslində. Yəni, hər bir problem olduqda yəni bütün valideynlər müraciət edə bilər, amma daha çox 3 yaş üstü bizə müraciət edirlər və inkişafın tamamlandığı dövrə, yəni 18 yaşa qədər, yəni yetməlik dövrə dövründə olan psixoloji problemlərlə bağlı, yəni 18 yaşa qədər qəbul edirik. Əslində, dediyiniz kimi, bəzi valideynlər uşağının yerməsini gözləyirlər, amma bəziləri də onların danışmasını gözləyirlər. Bəli, bircə kəlmə ana deməsini gözləyirlər. Bax, o cür uşaqlardan da istəyəcəm soruşum sizdən. Yeriməklə bağlı müəyyən nüanslara toxunduq. Bəs nitqlərində müəyyən ləngimi olan uşaqlarımız üçün xüsusi bir texnika, xüsusi bir metodika varmı? Ümumilikdə burada refleksoloqun mu işi olmalıdır, loqopedin mi işidir? Çünki bəzi hallarda nitq deyilən zaman hər kəsin ağlı loqoped gəlir. Bəli. Apar loqopedin yanına, amma bu loqopedik iş deyil, təkcə dar məhdud çərçivə deyil. Əslində, nitqimizdə gecikmə hansı yaşdan hesab olunur və uşaq hansı yaşda danışmasa bu artıq nitq ləngiməsi kimi qəbul olunur və müdaxilə hansı formada olmalıdır? İlk öncə nitqin ləngiməsinin səbəbi araşdırılmalıdır. Bunun üçün nevropatoloq, psixiatra yönlənməlidir uşaq. Bəli. İlk öncə yəni diaqnoz varmı, yoxmu təsdiqlənməlidir. Çünki heç bir loqoped, heç bir psixoloq diaqnoz qoymaq səlahiyyətinə malik deyil də, bilirsiniz. Bu işi ancaq həkim icra edir. Yəni, diaqnoz qoyduqdan sonra, əgər diaqnozu varsa, həmin diaqnoz üzərində işlənir. Diaqnozdan diaqnoza fərq var. Məsələn, autizmlə əgər danışırıqsa, autizm spektr pozğun, bu uşaqlarda ümumiyyətlə nitq yəni, yoxdur. Nitqi olmayan və olan autizmli uşaqlar bizdə olub mərkəzimizdə.
Ancaq bu psixoloji tərəfdə burada yəni əziyyət çəkdiyinə görə hər iki tərəf psixoloq da, loqoped də paralel, kompleks şəklində çalışmalıdır. Aha. Həmçinin duyu bütünləmə mütəxəssisi də, yəni paralel şəkildə. Bəli, çünki bu uşaqlarda ətrafı dərk etmək, yəni fəzada özünü idarə etmək qabiliyyəti çox az, zəif dərəcədə olduğu üçün və normalda göz kontaktı qurmadıqları üçün yəni məntiq, intellekt baxımından çox əziyyət çəkirlər. Mən istəyəcəm aşağıda yayımlanan bizim sosial şəbəkə adresimizə diqqətləri çəkim. Çünki sosial şəbəkə adresimizdə bizim valideynlərin icazə verdiyi uşaqların görüntüləri yayımlanır. Yəni çox az qisim uşaqların görüntüləri yayımlanır ki, əvvəl sonra görüntülərimizlə siz də tanış ola bilərsiniz. Eləcə də bizimlə əməkdaşlıq üçün bizim mərkəzimizə uşaqlarımızı istər bağçamıza, istərsə də psixoloji defektoloji, loqopedik problemlərlə bağlı müraciət etmək istəyən uşaqların valideynləri aşağıda qeyd olunur. 055 442 37 38 və 099 mobil operatorlardan 503 03 43 əməkdaşlığa saxlayıb müraciətlərinizi eləyə bilərsiniz. Uşaqlarımızın psixoloji problemləri bizdəki kimi onlarda da günümüzdə çox yayğındır. Çünki 21-ci əsrdə və 21-ci əsr psixologiya əsri elan olunub. Psixoloqa böyüklərin ehtiyacı var. Hələ-hələ övladlarımızın, uşaqlarımızın. Bu xüsusda uşaqlara tətbiq olunan psixoloji reabilitasiya proseslərində əsas problemlər hansı mövzular əhatə edir və fərdi yanaşma necə təmin olunmalıdır? Psixoloji vəziyyət ilk öncə, mən həmişə deyirəm, ananın birinci psixoloji durumu yerindədir, yerində deyil, yoxlanmalıdır. Çünki övladında problem olan ana heç bir zaman normal psixologiyada ola bilməz. Onun üçün birinci mütəxəssisə həmişə tapşırıram ki, bir həkim olaraq, yəni birinci ananı danışdırın və çox ehtiyatla danışın. Yəni mənim dəfələrlə xahişim bu olur ki, yəni birinci anaya qulaq assın ki, ananın varmı psixoloji yəni pozuntu deyək, yəni psixologiyası necədir? Çünki istərsəniz xüsusi uşağın valideynisə indi gəlin real etiraf edib. Bayaq sizin də dediyiniz kimi uşağımızda müəyyən bir qızdırma hərarət olur. Görürük necə biz gərgin vəziyyətdə oluruq, işə gedə bilmirik, fikrimizi bir yerə fokuslaya bilmirik. Qaldı ki, xüsusi qayğıya ehtiyacı olan uşaqlar. Yəni ki, valideyni birinci danış. Çünki terapiya gedişində bu təcrübə göstərir ki, psixologiyası normal olmayan valideyn evdə, məsələn, müəyyən vaxt çərçivəsində uşaq bizdə olur, normal. Ancaq evə qayıdanda ananın təsir altına düşəndə yenə geri dönüş yəni halları olur. Ona görə mütləq şəkildə belə deyək, mərkəzlər 50% uşağa kömək göstərirsə, evdə mütləq 50%-ni ana ona 50%-də ailə məhz ananın üzərində dayanıram. Əslində ataların da yəni bu işdə həddən artıq böyükdür. Ana psixologiyada bir addım övladına daha yaxındır. Bəli, hələ bətin daxili dövrdən yaxındır, yəni. Mərkəzimizdə keçirilən inkişaf proqramları uşaqların sosial bacarıqlarını inkişaf eləməyə necə dəstək olur, necə kömək olur? Bəli, sosial bacarıqları inkişaf elətdirmək, məhz ünsiyyəti formalaşdırmaq məqsədi ilə biz tez-tez masterklasslar keçirdirik. Yəni, sosial mühitə adaptasiya etsinlər, nəyin necə olduğunu bilsinlər, xüsusən autizmli uşaqlarda bu çox çətindir. Məsələn, gil üzərində aplikasiyalar, rəngləmələr, bəli, qum üzərində sənd terapiya belə icra eləyirik. Sonra art terapiya mən çox işləyirəm son dönəmlərdə. Art terapiyanın bir növüdür. Sonra duyu bütünləmə, yenə dediyim kimi bu daxildir bütün bu terapiyalar. Həmçinin biz mətbəxtdə şirniyyat da pişiririk ki, uşaq yəni onu da bilsin. Nə gözəl, yəni, özünə qulluq qaydaları da sanki. Bəli, bəli, düzdür. Autizm uşaq iti kəsici alətləri çox elə dərk eləmir ki, yəni bu ona təhlükəlidir, amma biz onları da başa salırıq. Bir növ uşağın yəni sosial mühitdə adaptasiya etmək qabiliyyətini formalaşdırırıq. Bəs mərkəzinizə mütəxəssisləri seçərkən nələrə diqqət eləmişsiniz, eləcə də eləyirsiniz? Mütəxəssis sırf özüm yəni hər şeyini soruşub, çünki mənim övladım da həmin mərkəzə gedir və onun psixoloji tərəfini ümumiyyətlə psixoloq loqopedi özüm yəni danışıram. Düzdür, onların təcrübəsinə ilk öncə önəm verirəm. Yəni 5 ildən az təcrübə olmamalıdır. Əlbəttə, əlbəttə.
Əslində, baxın, bir tərəfdən çox müsbət bir haldır. Nə? Çünki günümüzdə bunu biznes kimi açanlar da, bayaq dediyimiz analoji mərkəzlərini tələbat, çünki bazar iqtisadiyyatındayıq, tələb və təklif anlayışı var. Əgər tələbat varsa, yəni uşaqların valideynlərindən o tələbat varsa ki, bizim uşağımızı qoyacaq bir mərkəz lazımdır, təklif də olmalıdır sözsüz ki. Amma sizdə çox müsbət tərəflərin, bir neçəsi bundan ibarətdir ki, siz həm peşəkar həkimsiniz, bu mövzuya həm anatomik tərəfdən, tibbi tərəfdən mükəmməl yanaşmağı bacarırsınız, həm özünüz xüsusi qayğıya ehtiyacı olan uşağın, övladın anasısınız, həm mükəmməl bir həyat yoldaşısınız, həm mükəmməl bir xanımsınız. Bu tərəfdən mən düşünürəm ki, siz bunu biznes kimi deyil də daha çox insanlara yardım məqsədli, kömək məqsədli eləmişsiniz, eləyirsiniz. Bəli. Yəni, sırf övladımın timsalında digər uşaqlara və onların valideynlərinə kömək göstərmə, yəni mənim keçdiyim yolu bölüşmək məqsədindən bizim mərkəzdə autizmli uşağın valideyni özünü rahat hiss eləsin, iç səsini eşitmək. Nə yaşadığını bilirəm, deyərəkdən. Yəni, valideynlər rahat olur, övladlarını verə bilir, kimin baxacağına, yəni gün boyu kimlə kontaktda olacağına, ünsiyyətdə olacağına görə rahat olurlar. Məhz biz digər mərkəzlərdən bu xüsusiyyətimizə görə seçilirik. Bu terapiyalarımızda xüsusi pedagogika terapiyasıdır. Qrup şəklindəkilərdən əlavə individual yanaşma da var, düzdürmü? Bəli, biz buna xüsusi pedagogika deyirik. Çünki ümumi uşaqlara, normal dediyimiz tipik uşaqlara yanaşılan ümumi terapiyadan əvvəl fərdi yanaşılmalıdır. Fərdi inkişaf gördükdən sonra terapiyasına salınmalıdır. Ünsiyyət bacarıqlarının əl-üz yuma, fərdi xüsusiyyətlərini formalaşdırmaq üçün qrup terapiyası da edirik. Bəs master klaslar, bayaq mən master klasları gördüm, bu bizim ergoterapiya bölməmizdir və bizim xidmətlərimizlə bağlı informasiyalarımızı sözsüz ki, bayaq gördünüz master klaslarla bağlı istəyəcəm, bayaq əslində qısa olaraq danışmış olduğunuz master klaslardan əhatəli istəyəcəm master klaslardan məlumat verəsiniz ki, uşaqlarımızın inkişafında master klasların hansı rolu var? Biz hər bayramda bunu çalışırıq ki, uşaq bilsin ki, yeni il nə deməkdir, Novruz bayramı necədir, milliliyimizi qoruyub saxlamaq üçün və bunu həmin uşaqlarımıza aşılamaq üçün 8 mart məsələn, Ümumdünya Qadınlar Günüdür, niyə məhz bu gündə biz qeyd edirik bu? Həm tariximizi, deyək ki, həm milliliyimizi qorumaq üçün sırf özəl günlər seçirik ki, həm uşaqların yaddaşında qalsın tarix olaraq, həm də bir kiçik motor qabiliyyətlərini formalaşdırırlar. Aha, bir də bizim dayə xidmətlərimiz də var idi. Bayaq söz arası dediniz, amma istəyəcəm əhatəli məlumat verəsiniz ki, normal, anatomik, fizioloji uşaqlara, normal uşaqlara, yəni heç bir problemi yoxdursa belə, bizim uşaqlarımızı sizlərə əmanət eləyə bilərik. Ona görə ki, biz işgüzar insanlarıq, səhər işə, axşam evə gəlirik və dayə xidmətləri haqqında da istəyəcəm məlumat verəsiniz bizlərə ki, sizin yanınızda olan, sizin qonşuluğunuzda olan insanlara bir dəstək amaçlı. Harada yerləşirdi, bir də onu qeyd eləməyiniz istəyəcək. Mərkəzimiz Yasamal ərazisində yerləşir, Yasamal rayonunda. Dayə xidmətimizdə mövcuddur. Yəni, bu, necə deyək, fərdi dayə xidməti tipik uşaqlara da aiddir. Yəni, xüsusi qayğıya ehtiyacı olan uşaqlara da aiddir. Əsas burada tipik və atipik uşağı bir yerdə inkişafını digər uşaq da görsün deyə məhz bu dayə xidmətini formalaşdırmışıq mərkəzimizdə. Həmçin, bizim dayələrimiz digər dayələrdən fərqli olaraq pedagoji, yəni ergoterapevtik təcrübəli olduğu üçün, məhz bu uşaqda təcrübəsi olduğu üçün daha bilikli demək. Sözsüz ki, valideynlər mərkəzi övladlarına əmanət edirlərsə, siz də haqq verərsiniz onlara ki, onlar düzdür, bəzi hallarda bir az səbirsizlik edirlər, qısa müddətə maksimal nəticə gözləyirlər. O da düzgün yanaşma deyil, amma istənilən valideyn övladlarındakı həmin o irəliləyişi, inkişafı görmək istəyirlər. Bu, onların ən ündə, ən özəl, ən gözəl arzularından biridir. Bu xüsusda mərkəzinizdə uşaqların inkişafını siz özünüz, mərkəz rəhbəri olaraq necə izləyirsiniz və uşağın inkişafı ilə bağlı valideynə necə məlumat verirsiniz? Mən həmişə deyirəm, yeni uşaq qəbul olanda mütləq mən iştirak eləyim, o uşağı görüm, izləyim. Yəni, bir həkim olaraq o uşağın davranışını, ana ilə olan münasibətini görüm. Demək,
Tək, yenə təkrar kimi olmasın, yəni tək mərkəz xidmətlərindən əlavə mütləq evdə ana uşağınla məşğul olmalıdır. Bunu mən dəfələrlə yəni təkrar eləyirəm, çünki mən onu yəni icra eləmiş bir ana olaraq, yəni övladına ananın verə biləcəyini heç bir mərkəz verə bilmir. Doğru. İlk öncə ana məşğul olmalıdır. Mərkəzdən kömək istəməlidir. Yəni bizdə necə olur? Həm loqoped, həm psixoloq xüsusi dəftər tuturlar. Orada evdə nə eləyə biləcəyi tapşırıqları yazırlar valideynə və valideyn nə tapşırıqlar yazılır mənə çox. Yəni psixoloq özünə aid yəni bacarıqların formalaşdırılması üçün evə tapşırıq verir. Loqoped də eyni zamanda öz yəni ananın üzrə icra eləyə biləcəyi sadə yəni sadə məşqləri olur bəli, bu. Bəli, bəli. Sadə ev tapşırıqları deyirlər. Bəli, bəli. Çünki vaxtı ilə mənə də deyirəm, Türkiyədə professorlar, həkimlər onu həmin şeyləri mən də icra eləmişəm. Amma görmüşəm ki, yəni valideynin uşağa verə biləcəyi, ötürə biləcəyini heç bir mərkəz yəni ötürə bilmir. Ötürə bilirik, o bizə köməkçidir, yardımcıdır, yol göstərir. Amma ananın burada rolu həddən artıq böyükdür. Doğru. Hal-hazırda ekran qarşısında xüsusi qayğıya ehtiyacı olan uşaqların valideynlərinə hansı tövsiyələri verərdiniz? Tövsiyə belə ki, yəni hamımız eyni yoldan, ümumi yoldan keçirik. Xüsusi qayğıya ehtiyacı olan valideynə aiddirsə, bəli, yəni burada tövsiyə olaraq, yəni uşağında problemi erkən müdaxilə lazımdır. Yəni, necə deyim? Gecikməsin. Bəli, gecikməsin. Çünki gecikdikcə bütün əslində problemlərdə bəli, nəticəsi də Əslində, Afakam, gəlin real etiraf eləyək ki, bu gecikmə mövzusu bütün problemlərdə, bütün problemlərdə öz aktuallığını qoruyub saxlayır. Sanki bizdə xalq olaraq gecikməyə maraqlı xalqıq. Bütün xəstəliklərimizdə, bütün problemlərimizdə gözləyirik, ən sonda müraciət edirik, amma bu da kaş ki olmasın. İrsiyyətə çox bağlayırlar, gec danışıb. Anası, nənəsi də gec danışıb, əmisi də gec danışıb. Bir olsun irsiyyətin rolu böyükdür, ancaq bir mütəxəssisə psixologiyaya, məsələn, psixologa yönləndirmək bizdə hələ qoy mütəxəssis desin onu ki indi gündəmdədir ki, yəni psixologa gedirik, nə gözəl, yəni flankəs problemini bilir, övladında görür, psixologa müraciət eləyir, bu sevindirici haldır. Bəlkə də burada maarifləndirmənin üzərinə düşən öhdəlikləri biz layiqincə yerinə yetirə bilmişiksə, nə xoş bizə. Bugün bir çox mövzulardan danışdıq. Sizi fərqli yöndən tanımaq və tanıtmaq da çox xoş idi, Afaq xanım. Sizi həqiqətən çox sevirik və bugün də efirimiz çox maraqlı oldu hər zamanki kimi. Sizə tutduğunuz yolda yalnız və yalnız uğurlar arzuluram. Ancaq səbir, dözüm, iradə. Çünki bu yol həm həssas bir yoldur, həm emosional bir yoldur, həm də çox zəhmət sevər bir yoldur. Baxın, bu indi çox belə rahatlıqla danışırıq biz bunu. Amma indi rahatlıqla danışırıq. İndi rahatlıqla danışırıq. Amma bu doğrudan da o qədər yəni həssas mövzulardır Doğru. ki, bəlkə də 5 il öncə siz mənə bu sualları heç birinə də cavab verə bilməyəcəydim. Bunu təcrübə, zaman yəni öz yoluna qoyur hər şeyi. Ona görə deyirəm, zaman böyük bir anlayışdır. Mən bütün analara arzuluram ki, heç kim övladından sıxıntı keçirməsin. Mən də həmişə onu deyirəm ki, heç bir ana övladla sınanmasın. Çünki bu ana üçün yəni elə bir yəni böyük bir şeydir. Həm güclənir, məsələn, mən övladımla böyüdüm. Maşallah. Bildiniz, nə mənada böyüdüm? Emosional böyüdüm. Balaca emosional, psixoloji, psixoloji tərəfdən, bəli. Onunla bir, onun problemlərinlə böyüdüm. Yəni, belə nə xoş. Amma biz yenə içinizdəki o balaca Fakanı görə bilirik. Və onu daha çox sevirik, siz də çox sevirik. Çox təşəkkür edirəm, Fakan. Qızıldan dəli zamanınızı bizə ayırdığınız üçün, maarifləndirmədə iştirak elədiyiniz üçün, özəl uşaqların özəl, gözəl valideynlərinə örnək ola bildiyiniz üçün və olduğunuz üçün nə xoş bizə. Çox təşəkkür edirəm. Mən də sizə çox təşəkkür edirəm. Məhz bu həssas mövzulara toxunduğunuz üçün, yəni bunu efirdə işıqlandırdığınız üçün, yəni maarifləndirməni davam edin, yəni bu şəkildə. Baş üstə. Çünki çox önəmli mövzudur. Sizin yanınızda olun, biz sevə-sevə hər zaman maarifləndirmə işlərimizi layiqincə görməyə çalışacağıq. Bugünlük, bu həftəlik bu qədər dəyərli izləyəcəyimiz qonağımız Addım Bağça Tipli Nitq İnkişaf Rehabilitasiya Mərkəzinin təsisçi rəhbəri, dəyərli həkim oftalmoloqumuz Afakam Abbasova ilə bugünkü efirimizi yekunlaşdırıq. Özünüzdən və gələcəyiniz olan körpələrinizdən muğayat olun. Xudafiz. Oh, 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 oh,